Səsküylü qonşular ürək damar xəstəlikləri yaradır. Kanada Milli Tədqiqat Şurasının yeni araşdırması sübut edib ki, qonşuların ayaq səsləri digər səslərdən daha bezdiricidir. Bu hətta ürək damar sisteminə, fiziki və psixi sağlamlığımıza təsir göstərir. Kanada, Koreya və Almaniyadan olan elm adamları araşdırma üçün qonaq otağına oxşar mühit yaradıb. Yerə düşən əşya və insanların ayaq səslərini qeydə alıb. Daha sonra onlar tədqiqat iştirakçılarını səs ucaldıcı və qulaqlıqlar vasitəsilə səslərə məruz qoyaraq qıcıqlanma səviyyəsini 0-dan 100-ə qədər cədvəl ilə qiymətləndirib. Tədqiqat rəhbəri Markus Müller müəyyən etdi ki, belə arzu olunmaz səslərə uzun müddət məruz qalmaq ürək damar problemlərinə və yuxu pozuntusuna səbəb olur. Milli Səhiyyə Xidməti isə əlavə edib ki, yuxusuz gecələr piylənmə, ürək xəstəlikləri və şəkərli diabet kimi sağlamlıq problemlərinə də yol açır. Qeyd edək ki, Kanada rəsmiləri bildirib ki, insanların 80%-i səs küydən şikayətlənir. Qonşudan gələn xoşa gəlməz səslərdən ildə orta hesabla 130 min insan şikayət edir.